Xəzər rayonu Binə qəsəbəsində 44 günlük vətən müharibəsi şəhidləri Süleymanov Azər və Səlimov Cəmilin şəhadət bulağının açılışı oldu. Bulağın açılışında rayon icra nümayəndəliyi, şəhid ailələri və rayon sakinləri iştirak etdilər. Şəhidlərin qəhrəmanlıqlarından bəhs edilib, ruhlarına dualar oxundu. Şəhidlərə aid şeirlər dinlənildi. Şəhid Kəşfiyyatın snayper bölüyünün baş qrup komandiri Azər Süleymanov 1982-ci il oktyabrın 26-sında Xəzər rayonunun Şüvalan qəsəbəsində doğulub. Azər Süleymanov 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsinə qoşularaq torpaqların azad olunmasında qəhrəmanlıq göstərmiş, oktyabrın 12-sində Suqovuşan döyüşlərində şəhid olmuşdu. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah şəfa versin, bütün müharibədə iştirak edənlərə can sağlığı versin. Vətən uğrunda vuruşublar, neynəmək olar ki? Mən şəhid anası olmağından fəxr eləyirəm, qürur duyuram. Bu bulağın açılışında kimin zəhməti, kimin əməyi olubsa hamısına təşəkkür eləyirəm. Minnətdarlığımı bildirirəm. Mən qəhrəman anıyam. Qəhrəman da oğlum var. Mən onlarla fəxr eləyirəm, qürur duyuram. Qürur duyuram ki, belə bir oğullar yetişdirmişik, vətənə vermişik. Azər Süleymanov Azərbaycan ərazi bütövlüyünün təmin olunmasında göstərdiyi qəhrəmanlıqlarına görə vətən uğrunda, Suqovuşanın azad olunmasına görə, Laçının azad olunmasına görə medalları ilə təltif olunub. Şəhid Gizir Cəmil Süleymanov 15 yanvar 1991-ci ildə Xəzər rayonunda doğulub. Hərbi tibbi qulluqçu olan Cəmil vətən müharibəsi başlayan gündən döyüşlərdə iştirak edib. Müharibə zamanı yaralanan əskərlərə tibbi yardım edən Cəmil 29 sentyabrda Suqovuşanda şəhid olub. Mən oğlumla fəxr edirəm. O bizim qürurumuzdur. Bütün şəhidlər. Mən bütün şəhidlərimizin qarşısında baş əyirəm. Bütün ailələrə, öz adımdan, ailəm adımdan baş sağlığı verirəm. Baş əyirəm qarşılarında. Bu bulağın əlsəyə gəlməsində bütün əməyi olan insanlara öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olsunlar ki, şəhidimi yada saldılar, belə gözəl bulaq açdılar. Allah hamıdan razı olsun. Deyirlər ki, şəhid o zaman unudulur ki, onu xatırlamırsan. Mən onu hər zaman xatırladacağım ki, unudulmasın. Onun zirvəsi ilə mən fəxr edirəm. Biz ailə həyatı qurub xoşbəxt ola bilərdik. Amma bu keçici dünya həyatıdır. Axır əvvəl hər birimiz o dünyaya gedəcək. Mənim ən çox sevincim onun o dünyada ən gözəl zirvədə olmağıdır. O cür zirvəni qazanmağıdır. O hərbi həkim olub. 12 il müddətində onun həyatı heç də asan da olmayıb. Allah tərəfindən ona bir mükafat veriləcəyini düşünürdü. Allah onun ən gözəl şəkildə mükafatını verdi. Biz düzdür, onun yoxluğu çox acıdır. Bu, yəni, tərif edilməz bir duyğudur. Yaşayanlar bilir. Amma bu acının yanında bir sevinç də, fəxr hissi də var ki, o şəhiddir. Cəmil Süleymanov şəhadətindən sonra döyüşlərdə göstərdiyi şücayətə görə Azərbaycan bayrağı ordeni vətən uğrunda Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Əmin addımlarla vətən keşiyinə gedən hər iki qəhrəmanımızın şəhadət bulağı daim axacaq və bu xalq var olduqca qəhrəman şəhidlərini unutmayacaq.